Saatli rayonunda maye gaz doldurma stansiyasında partlayış olub. Hadisə iyunun 15-də saat 12 radələrində Saatli şəhəri Mirzağa Əliyev küçəsində yerləşən maye gaz doldurma stansiyasında baş verib. Partlayış nəticəsində ətraf binalara zərər dəyib. Həmçinin yaxınlıqdakı bir maşın və bir ev də yanıb. İlkin məlumatlara görə bir nəfər xəsarət alıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin qurumları cəlb olunub. Şirin Abbasov, Yurt Xəbər.